Salam dostlar, bu gün biz sizinlə 4-cü sinif Azərbaycan dili iş dəftəri səhifə 36, 37, 38, 39, 43 deyəcəyik. Gəlin başlayaq. Anı oxuyaq. İşarə əvəzliklərini müəyyən et və cədvəli tamamla. Tural bu məktəbdə oxuyur. Nümunə verilib ki, Tural bu məktəbdə oxuyur. Bu, işarə əvəzliyidir. Hansı sualına cavab verir? Burada isə bizə verilibdir. Belə fikirlərə inanmıram. Burada isə belə işarə əvəzliyidir. Belə hansı sualına cavab verir? Burada isə o işarə əvəzliyidir. O qız müsabiqədən qalib gəlir. O işarə əvəzliyidir. İşarə əvəzliyini o yazırıq. O isə hansı sualına cavab verir? Hansı qız? O qız. Həmin gün biz muzeydə idik. Həmin gün işarə əvəzliyidir. Həmin gün. Həmin. Həmin gün. Bu Nurayın köynəyidir. Bu işarə əvəzliyidir. Bu hansı? Bu. İndi isə B tapşırığına keçək. Altından xətt çəkilmiş sözlərin işarə əvəzliklərini əvəz edib cümlələrə köçürün. Burada gözəl sözünün altından xətt çəkib. Hər adam bu rəqs edə bilmir. Ola bilməz. Ona görə belə yazırıq. Hər adam belə rəqs edə bilmir. Mağazada bəstəboy yazıblar. Biz isə burada həmin və ya belə sözü ilə əvəz etməliyik ki, hansı uyğun gedir. Mağazada yenə həmin satıcını gördüm. Ola bilməz. Axı, mağazada yenə belə satıcını gördüm. Ola bilməz. Onun üçün mağazada yenə həmin satıcını gördüm. Həmin olmalıdır burada isə. Sarışın qız mənə tanış gəlir. Burada isə sarışının altından xətt çəkilib. Elə qız mənə tanış gəlir, ola bilməz. Ona görə də bu qız mənə tanış gəlir. Yazmalıyıq ki, bu qız mənə tanış gəlir. C-yə baxaq. İşarə əvəzliklərinə uyğun sözləri əvəz etməklə köçürün. Cümlələri köçürün. Bu bizim qonşumuzdur. Biz bunun yerinə eləyə bilərik ki, o bizim qonşumuzdur. Kərim o kitabı mənə gətirmişdi. Kərim bu kitabı mənə gətirmişdi. Seymur ingilis dilində belə danışır. Seymur ingilis dilindən elə danışır. Edə bilərik. Dostlar, biraz öncə mən burada elə dedim. Üzr istəyirəm. Seymur ingilis dilində elə danışır. Ola bilməz. Seymur ingilis dilində yaxşı danışır olmalıdır. Nöqtələrin yerinə isimləri əlavə etməklə cümlələri tamamla. Həmin sözlərin isminə hansı halda işləndiyini yaz. Bulağın sənin suyundan içdik. Yəli çal. Üç uşağa mükafat verildi. Göndü çal. Tədbir saat 11-də başlayacaq. Adlı kal. Məktəbdə xeyli insan vardı. Yerli çal. Ana otağı yığışdırdı. Təhsilli çal. Komandamız oyundan yenicə qayıdıb. Çıxışlı qal. Gəlin B-yə baxaq. Mavi çərçivədə verilmiş sifətləri uyğun sırayla əlavə et. Uyğun sıraya əlavə et. Artıçılığı yeni sözlərlə davam etdir. Dəcəl bənövşəyi adi dərəcələrdir. Biz isə bu çərçivədə adi dərəcədəkini seçib yazmalıyıq. Gözəl adi dərəcədədir. Mən isə özüm qısa və kiçiyə əlavə etdim. Yumuşaq ən bahalı çoxaltma dərəcəsindədir. Daha sakit çoxaltmadır. Mən isə ən hündür əlavə etdim. Bozumtul, açıq mavi azaltma dərəcəsindədir. Burada isə qaraşın azaltma dərəcəsindədir. Mən isə ağımtıraq əlavə etdim. Gəlin C-yə baxaq. Səhvləri müəyyən et. Altından xətt çək. Səməd cəld ata minib uzaqlaşdı. Burada zərf cəlddir. Onlar məktəbə həmişə birlikdə gedirlər. Birlikdə zərfdir. İgid əsgərlər cəsarətlə vuruşurdular. Cəsarətlə. İçəri keç. Çayımız indicə hazır olacaq. İçəri və indicə. Gəlin, indi isə çəyə baxaq. Cümlələrə uyğun işarə əvəzliklərini əlavə et. Biz həmin muzeydə dəfələrlə olmuşuq. B
Belə havada dənizə girmək təhlükəlidir. Mən elə bilirdim ki, o kitab səninkidir. Dostlar, indi isə səhifə 38 işləyir. Sevimli qəhrəmanlar bölməsinə keçdik. Uyğunluğu müəyyən et. Uyğunluğu müəyyən et. Pulunu əsirgəmək, əl açıq, səxavətli deməkdir. Rəhimli, ürəyi yumuşaq, yaxın mənası, rəhimdil. Dövlət, ölkə, səltənət. Hadisə, məcərə isə sərgüzəşdir. Gəlin, bəyə baxaq. Nağıl və cizgi film qəhrəmanlarının adını krossvorda uyğun xanalara yazın. 1. Maquli 2. Bu mətnə keçmişdir. Adı Alisa və Alisa möcüzələr diyarıdır. Burada iki qızın isə adı Alisa idir. Bura yazaq Alisa. 3-də isə elə 4-cü sinifdə keçmişik. Qavroş mətni. Qavroş. 4-də isə Ağca idi qızın adı. Ağca. 5-də. Baxın, Məlik Məmməd. 6-da. Baxın, Fatma. 7-də isə Təpəgöz. 8-də. Şrek. 8-də bu qəhrəmanımızın adı Şrekdir. 9-da isə Düyməcikdir. 10-da isə özü verilibdir, Rapunzel. Sonra isə burada rəngli xanalardakı hərflərə uyğun xanaları yaz və fədakarlıq rəmzi olan Yunan qəhrəmanının adını öyrən. Mavi rəng, burada tapdıq ki, P-dır. Yazırıq bura P. Sarı rəng, burada özü verilibdir, R-dır. Qırmızı rəng, O-dur. Mavi isə burada tapdıq Maquli, baş hərfi M. Yaşıl, üzr istəyirəm, yaşılda isə baxdıq ki, M. Maquli, M. Yaşıl. Bənövşə, Şrekdə, Şrekin E-si, burada E. Narıncı rəng isə T. Bənövşəyi bayaq da burada yazmışdıq. E, çəhrəyi rəng isə Y-dir. Dostlar, 38-də qutardıq. Gəlin 39-a baxaq. Vəfalı dost. Bu isə mövzumuzun adı Vəfalı dost. Söz boxçasında izahlara uyğun sözləri seçərək krossvordu həll edin. Yuxarıdan aşağı. Burada kitabda verilibdir. Gəlin baxaq. Gəlin kitabda baxaq. Tək otaqlı balaca alçaq ev, daxma veriblər burada. Kitabda isə var koma. Onun yaxın mənası komadır, kitabda da var. Sonra isə ikinci sualda. Keçmişdə dövlətli ailələrin uşaqlarının təlim və tərbiyəsi ilə məşğul olan şəxs. Mürəbbiyə. Baxın, burada var mürəbbiyə. Üçüncü sualda isə soldan sağadır. Keçmişdə əhalinin yoxsul hissəsi. Rəiyyət. Kitabda da söz boxçasında elə birincidir. Rəiyyət. Dördüncü sualda isə problemləri həll etmək üçün çıxış yolu. Əlac. Burada isə kitabda var. Çarə. Çarə. Burada. Rişxən, kinayə. İstehza. İstehza. Dostlar, isə bu isə 6 sonuncudur. Keçmişdə ağasının tapşırıqlarını yerinə yetirən ev xidmətçisi. Nökər. Nökər. Baxın, nökər. Qaraca qız mətnində əsasən suallara qısa cavab yaz. Mətnində cavabı tapa bilmədiyin suallara işarələ. Qaraca qızın əsl adı nə idir? Tutudur. Qaraca qızın mətnində var idi, əsl adı Tutu idi. Hadisələr hansı kənddə baş vermişdir? Bu söz haqqında kitabda məlumat yox idi. Piri kişi kim idi? Hüseynqulunun bağbanı. Bu mətndə var. Pərcəhan xanım Ağcanı hansı şəhərə apardı?
Bu kitabda yoxdur. Bu haqda məlumat verilməmişdir. Qaraca qız Ağcaya nə öyrətmişdir? Qaraca qız Ağcaya rəqs etməyi öyrətmişdir. Gəlin isə indi isə C-yə baxaq. Cümlələri Qaraca qız mətnindən məzmununa əsasən tamamla. Birinci sual. Soyunqula ağanın kimsəsiz qızcığaza yazığı gəldi. Ona görə də özü ilə apardı. İkinci sual. Pərcəhan xanım qızın Qaraca ilə dostluğuna dostluq etməsinə icazə vermirdi. Çünki Ağca bəy qızı idi. Qaraca isə xidmətçi idi. Üçüncü sual. Ağca xanım otların arasında qırılıb yatan ilanı tapdaladı. Ona görə də ilan onu saçdı. Dördüncü sual. Pərcəhan xanım ağlayaraq hamıya yalvardı. Çünki Ağca xanımı ilan zəhərləmişdir. Beşinci sual. Qaraca qız özünü təhlükəyə ataraq Ağcaya kömək etdi. Çünki o Ağcaya nəsə olsun istəmirdi. O Ağcaya kömək etmək istəyirdi. Dostlar, Səhifə 40-da A sualına baxaq. Qaraca qız mətni ilə bağlı rəy yaz. Burada mətnin adı verilib. Mətnin adı Qaraca qızdır. Qaraca qız haqqında. Bu mətndə buradakı sözü tamamlamalıyıq. Yaza bilərik ki, bu mətndə valideynlərini itirmiş balaca qızcığaz haqqında danışılır. Hansı epizod sizi daha təsir etdi? Nə üçün? Mənə təsir etdi, Qaraca qız özünü təhlükəyə atıb rəfqəsinin həyatını qurtarması mənə təsir etdi. Mətnə hansı epizodu əlavə edərdin? Bunu əlavə edərdim ki, Ağca qızın sağalmasını əlavə edərdim ki, Ağca qızın sağalardı. O hissəni əlavə edərdim. Hansı obrazı bəyənmədin? Bəyəndin. Üzr istəyirəm, bəyəndin. Hansı obrazı bəyəndin? Nə üçün? Qaraca xanımı bəyəndim. Çünki Ağca xanımı xilas etməkdən ötürü özünü təhlükəyə atdı. Burada isə var mətni qiymətləndirmək üçün ulduzları rənglə. Kimin nə qədər xoşuna gəldisə, onu özünüz bilərsiniz. Mən 4-ünü rənglədim. Tam 5-ini eləmədim, 4-ünü rənglədim. Burada isə rəy yazanın imzasını atırsınız və tarixi də yazırsınız. Sağ olun dostlar, gələn videolarda görüşərik.